Ama Rusiyada Azərbaycan xalqı özünü çox yaxşı hiss edir. Mən görürəm, maraqlanıram. Ben hələ belə bir Azərbaycanı görmədim ki, Rusiyada şikayət eləsin ki, nəyəsə pisdir, nəyəsə xoşuma gəlmir. Yəni demək olar ki, bu xalq öz başını götürüb, həmin bu Azərbaycanın siyasi dairələrindən, hansı ki, bu günləri Rusiyada artıq təmin edilir, onların əlindən başını götürüb, qaçıb gəlirlər Rusiyada ki, balaları üçün, atası üçün, anası üçün 5 manat bir göndərsin. Vayaqot özünə bir ev tiksin, bir koma tiksin, bir inay alsın, bir qoyun alsın ki, zülbidət dolansın. Onu da ki, həmin o tənqid ilə hakimiyyət dairələri, yəni Əliyev hakimiyyəti ona da imkan vermir. Həmin o adamlar buna qayıdandan sonra bunların əlindən olan qalan da alıb və xalqı qoyurlar biçara. Günləri onların